Ermənistan tərəfi anlamalıdır, bilməlidir ki, Azərbaycan heç zaman prinsipial mövqeyindən geri çəkilməyəcək. Və əgər Ermənistan bu təxribatlara davam etsə, üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməsə, Azərbaycan yenidən bu təxribatların qarşısını almaq imkanına malikdir. Dəyərli izləyicilər, Kanal Olsun efirindən sizləri salamlayıram. Efirdə mən Şamimin sizinləyəm, qonağım isə deputat Ceyhun Məmmədovdur. Ceyhun müəllim, xoş gördük sizi. Xoş gördük. Ceyhun müəllim, artıq Rusiyanın Ukrayna ərazisinə təcavüzündən 15 gündən çox vaxt keçib. Bu məsələ dünya ictimaiyyətində bir narazılıq doğurmaqdadır. Dünyanın müxtəlif şəhərlərində buna görə etirazlar səslənir. Sizin bir deputat olaraq bu məsələyə münasibətiniz necədir? Bilirsiniz ki, bununla bağlı konkret olaraq bizim ölkəmizin də mövqeyi var. Bununla bağlı Cənab Prezidentin köməkçisi Hikmət Haziyev də məsələlərə münasibət bildirmişdi. Azərbaycanın yanaşması ondan ibarətdir ki, bütün dövlətlərin suverenliyi, ərazi bütünlüyü qorunmalıdır. Və bizim bu ümumi məsələyə yanaşmamız bundan ibarətdir və əlbəttə bir region ölkəsi olaraq bugün orada baş verən məsələlər Azərbaycanı da ciddi şəkildə narahat edir və Azərbaycan bu humanitar böhranın və müharibənin bitməsini tezliklə arzuluyor və eyni zamanda da Azərbaycan bu prosesdə mümkün olan töhfələri verməyə çalışır. Əgər xatırlayırsınızsə, bir neçə gün bundan əvvəl də Azərbaycan Ukraynaya humanitar yardım göstərdi və Ukrayna prezidenti də Azərbaycanın bununla bağlı öz təşəkkürünü bildirdi. Və biz ümid edirik ki, bu məsələ tezliklə bitəcək, çünki bu proses təkcə iki ölkəyə yox, dövlətlə dünyaya təsir edən bir məsələdir və xüsusilə də region ölkələrinə bunun həm siyasi, həm də iqtisadi təsirləri bugün açıq hiss olunur. Bax, bu baxımdan Azərbaycan tərəfinin də bu məsələlərdə yanaşması, ayrı-ayrı ölkə rəhbərləri ilə bilirsiniz, son günlər davamlı olaraq Azərbaycanla da əlaqə saxlananlar, Azərbaycanın da fikri öyrənilir. Azərbaycanın da əsas hədəfi odur ki, bu məsələ tezliklə qaydaya düşsün. Proses uzandıqca həm siyasi baxımdan, həm iqtisadi baxımdan, həm də humanitar baxımdan problemlər daha da dərinləşir. Ceyhun müəllim, Azərbaycanın sosial şəbəkə segmentində insanlarda bir narahatçılıq var ki, Rusiya Ukraynada qalib gələrsə, Azərbaycan üçün də bir təhlükə var. Bu baxımdan Rusiyanın bu addımlarını çox ciddi şəkildə tənqid edirlər. Bizim üçün belə bir təhlükə görürsünüzmü? Ümumiyyətlə, bugün mən deyərdim ki, dünyanın taleyi Ukraynada həll olunur. Yəni, bu gedən proseslərə biz baxanda Rusiyanın əlbəttə ümumi yanaşmasını da biz təhlil edəndə görürük ki, Rusiyanın məqsədi öz təsir və əhatə dairəsini daha da genişləndirməkdir və bugün də bununla bağlı müəyyən addımlar atılır. Azərbaycan Rusiya ilə müttəfiqlik bəyannaməsi imzalayıb və burada da əsas məqsəd ondan ibarətdir ki, Azərbaycan öz təhlükəsizliyini təmin etsin, ərazi bütövlüyünü, suverenliyini təmin etsin və biz inanırıq ki, bununla Azərbaycan növbəti mərhələdə baş verə biləcək, proseslərdən özünü suğurtalaya biləcək. Bugün ümumiyyətlə Ukraynadakı hadisələri təhlil etdikdə düzdür, müxtəlif yanaşmalar var. Amma prosesi tamamilə proqnozlaşdırmaq kifayət qədər mürəkkəbdir. Yəni, bugün Rusiyanın orada çoxlu sayda ordusu var. Digər tərəfdən Ukrayna tərəfi, Rusiya tərəfinin çoxlu itkiləri olduğunu bildirir. Və proses uzanır. Bizim üçün bugün əsas məsələ ondan ibarətdir ki, biliyoruz, suverenliyimizi, ərazi bütövlüyümüzü təmin edir. Və ən mühüm məsələlərdən də biri odur ki, Qarabağda bizim yarımçıq qalmış işlərimizi tamamlayaq. Biz 80% işləri görmüşük, amma 20% hələ də bizim tamamlanacaq işlərimiz var. Ceyhun müəllim, elə qeyd etdiyiniz kimi bizim tamamlanacaq işlərimiz var, doğrudur. Elə bu günlərdə bir neçə gündə ardıcıl demək olar, Rusiya sülh məramlarının nəzarət etdiyi ərazilərdə
kanunsuz erməni silahlı dəstələri Azərbaycan ordusunun mövqelərini atəşə tutur. Bilirsiniz ki, biz 2020-ci ildə müharibədə qələbə çalandan sonra 10 noyabr bəyanatı imzalandı və bu üç tərəfli bəyanata görə kanunsuz erməni silahlı dəstələri Qarabağdan çıxarılmalıdır. Hazırda bu bəyanata niyə əməl olunmur? Bəli, ümumiyyətlə 2020-ci ildən bir xeyli müddət keçməsinə baxmayaraq biz bu gün də görürük ki, Ermənistan tərəfi eləcə də vasitəçi tərəf üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmir. Yəni burada söhbət ondan gedir ki, sizin qeyd etdiyiniz sənəddə əks olunmuşdur ki, qeyri-qanuni silahlı qüvvələr Qarabağdan çıxarılacaq və onlar tərki silahı olunacaq və burada əlbəttə həm sülhməramların üzərinə, həm də Qarabağdakı hazırki xunta rejiminin üzərinə ciddi vəzifələr düşür. Amma biz nəyi görürük? Son günlər davamlı olaraq atəşkəs pozulur. Bir neçə gündür bu artıq davamlı bir xarakter alıbdır. Və bu baxımdan da Azərbaycan dəfələrlə bəyan edibdir. Ermənistan öz mövqeyini qətləşdirməlidir. Bir tərəfdən bəyanat verirlər ki, biz yekunsuz sazişinə hazırlaşırıq. Biz delimitasiya, demarkasiya prosesləri istiqamətində adımlar atırıq, Zəngəzur dəhlizi istiqamətində. Amma digər tərəfdən isə bu təxribatların davamlı xarakter aldığını biz görürük. Əlbəttə bu yol verilməzdir. Azərbaycan dəfələrlə bu məsələni həm Rusiya tərəfi qarşısında qaldırıb, həm Ermənistanın diqqətinə çatdırıb və bilirsiniz ki, bugün Müdafiə Nazirliyi də bununla bağlı bir bəyanat yaydı və Ermənistan tərəfi bilməlidir ki, bunu dəfələrlə Prezident İlham Əliyev xüsusi vurğulayıb. Ermənistan tərəfi anlamalıdır, bilməlidir ki, Azərbaycan heç zaman prinsipial mövqeyindən geri çəkilməyəcək. Və əgər Ermənistan bu təxribatlara davam etsə, üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməsə, Azərbaycan yenidən bu təxribatların qarşısını almaq imkanına malikdir. Yəni, biz bunu hər zaman demişik. Bugün də ordumuzu gücləndirdik, bugün davamlı təlimlər keçirik və biz görsək ki, bu proses uzun müddət davam edir. İndi biz 30 il gözlərik, heç bir nəticə olmadı. Azərbaycan tərzdən oturub 30 il gözləyəsi deyil. Yəni, bu məsələ həllini tapmalıdır və əgər zərurat yaranarsa və belə bir ehtiyac yaranarsa, Azərbaycan tərəfi yenidən orada təmizləmə əməliyyatı məsələsinə baxa bilər. Çevrimlər, elə bu üç tərəfli bəyanatı, hansı ki bu maddəyə görə qanunsuz erməni silahlı dəstələri Qarabağdan çıxarılmalıdır. Bu məsələni parlamentdə millət vəkilləri niyə müzakirəyə çıxarılmır? Bu günün tələbi deyilmi yaxşı? Siz sülhməramların çıxarılmasını deyirsiniz. Qanunsuz erməni silahlı dəstələrinin xüsusən. Bununla bağlı mənim parlamentdə şəxsən özümün bir neçə çıxışım olub. Bu, yəni mənim səhifəmdə də var, YouTube-da da var. Sonuncu dəfədə mən Rusiya tərəfini çox ciddi şəkildə tənqid eləmişəm. Və son iki iclasda bu məsələyə mən xüsusi toxunmuşam. Və onu qeyd etmişəm ki, sülhməramların missiyası ev tikmək və orada onlara yardım göstərmək yox. Onların əsas missiyası orada təhlükəsizliyi təmin etmək, xalqlar arasında etimada nail olmaqdır. Bununla bağlı həm mən və bizim digər həmkarlarımız bu məsələyə öz münasibətlərini bildiriblər. Dövlət səviyyəsində də biz bu məsələyə zaman-zaman həm Cənab Prezident, həm də digər qurumların nümayəndələri səviyyəsində reaksiya verildiyini biz müşahidə edirik. Biz çalışırıq ki, müharibə yolu ilə yox, növbəti mərhələdə bu məsələ danışıqlar yolu ilə həll olunsun. Yəni, bugün Soçi'da görüş keçirilib, Moskvada görüş keçirilib, 9-10 noyabr razılaşması, bəyanlanması var. Bunların yerinə yetirilməsi üçün Azərbaycan çalışır və bu öhdəliklərin yerinə yetirilməməsi ilə də bağlı həm Ermənistan tərəfi, həm də Rusiya tərəfində dəfələrlə məsələlər qaldırılır. Və biz öz mövqeyimizi dəfələrlə bildirmişik və biz ümid edirik ki, Ermənistan da anlayacaq və siz əgər xatırlayırsınızsa, bir neçə gün bundan əvvəl Türkiyənin Xarici Nazirliyi Bakıda olarkən Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov da bu məsələyə toxundu ki,
Ermənistan bu imkanlardan istifadə etməlidir. Yəni bu imkan hər zaman olmayacaq. Əgər Ermənistan bunu anlamasa, qeyd etdim ki, biz başqa yollarla da olsa bu məsələni həll edəcəyik. Seyyum bəlim, bunu parlamentdə tək-tək deputatların qaldırması öz yerində vacibdir. Amma ümumilikdə bir Milli Məclisin bu məsələyə baxması vacib deyilmi? Mən hesab edirəm ki, hazırda bu dəqiqə ona ehtiyac yoxdur. Hazırki dönəmdə biz bu məsələnin cənab prezident, eləcə də aidiyyatı qurumlar müstəvisində həllinə çalışır. Yəni burada hələ ki mən hesab edirəm ki, bugün belə bir zərurət yoxdur. Çünki bilirsiniz ki, burada ümumiyyətlə əvvəlki dövrdə də süd məramlarla bağlı, onların fəaliyyəti ilə bağlı biz məsələyə də baxdıq və hələ ki, Azərbaycan bunu konkret olaraq Xarici İşlər Nazirliyi səviyyəsində, cənab prezident səviyyəsində bu məsələni gündəmdə saxlayır. Əgər belə bir zərurət yaranarsa, bu məsələyə yenidən bir də biz baxıb müzakirə edə bilərik. Seyyum bəlim, elə onu da nəzərinizə çatdırım ki, bu qanunsuz erməni silahlı birləşmələri Müdafiə Nazirliyinin açıqlamasına görə sülh məramların müvəqqəti yerləşdiyi ərazilərdən atəşə tutur Azərbaycan ordusunun mövqelərini. Yəni, əgər bunlar sülh məramlıdırsa, niyə bu qanunsuz erməni silahlı dəstələrinə imkan yaradırlar, şərait yaradırlar? Bəli, xüsusilə də bu qeyd etdiyimiz kimi son günlər özünü göstərir və bu Azərbaycan tərəfindən də həm dövlət tərəfindən, həm də ictimaiyyət tərəfindən bir mənada qarşılanır. Və xüsusilə də son günlər baş verənlər, bilirsiniz ki, Qarabağdan Ukraynaya humanitar yardım daşınıb və bu Müdafiə Nazirliyinin Rusiyanın təəssüf ki, məlumatı olaraq da yayıldı, təqdim olundu. Görünür bu Müdafiə Nazirliyində çalışanlar və xüsusilə də Rusiyanın Qarabağdakı bu hazırki sülməramların rəhbəri Volkov, onlar nə etdiklərinin fərqində deyilir. Yəni, o Ukraynada baş verənlərdən onda təlaşa qapılaraq və ya bu prosesdən nəticə çıxartmayaraq artıq Qarabağda da biz onların belə bir sıra addımları atdıqlarını görürük və biz dəfələrlə öz mövqeyimizi bildirmişik və Azərbaycan Rusiya qarşısında da məsələ qaldırıbdır. Biz uzun müddət bunu gözləməyəcəyik. Yəni, bəli, sizin də qeyd etdiyiniz kimi sülh məramlarının əsas vəzifəsi ondan ibarətdir ki, sülhü təmin etsin. Necə olur ki, sülh məramlının yanından, onun fəaliyyət göstərdiyi ərazidən Azərbaycan tərəfinə atəş açılır və ya Azərbaycanın avtomobil kərvanını sülh məramlı yoxlayarkən onun yanında da separatçı rejimin nümayəndəsi Azərbaycan avtomobil kərvanını yoxlayır. Əlbəttə, bu qəbul edilməzdir və bununla da bağlı Azərbaycan tərəfi dəfələrlə öz mövqeyini bildirir və mən ümid edirəm ki, Rusiya tərəfi də Azərbaycanın bu narahatçılığını anlayaraq bu məsələyə son qoyacaq. Burada məsələ belədir. Əgər sülh məramlar bunu etməyəcəklərsə, edə bilmirlərsə, etmək iqtidarında deyirlərsə, o zaman Azərbaycan tərəfi bunu öz edəcək. Yəni, biz nə üçün sülh məramların ora gəlməsinə razılaşdıq? Onların orada sülhü yaratması üçün. Əgər onlar bu sülhü yaratmayacaqlarsa, onda onların fəaliyyətinə orada ehtiyac yoxdur. Seyyum bəyim, elə bu Rusiya Federasiyası tərəfindən Ukraynaya göndərilən yardımla bağlı açıqlamada işlədilən Dağlıq Qarabağ ifadəsinə diqqət çəkdiniz. Bu ifadə ilə əlaqədar Azərbaycan Müdafiə Nazirliyinin də bir açıqlaması var. Orada qeyd olunur ki, bu kimi hallar Azərbaycan-Rusiya əlaqələrinə xələl gətirə bilər. Siz necə düşünürsünüz? Bu kimi hallar xələl gətirə bilərmi? Yəqin diqqət etdiniz, elə Rusiya ilə Azərbaycan arasında müttəfiqlik bəyannaməsi imzalanan bir iki gün sonra səhv etmirəmsə, Rusiyanın saytlarından birində, rəsmi saytlarında Türkmənçay müqaviləsindən bağlı göstərilən də bir səhv var idi orada. Bəli, orada ermənilərin köçürməsi ilə bağlı, yəni ermənilərlə bağlı bir məsələ qeyd olunmuşdu. Amma bu hamın sənəddə
bu mesele yok idi. Ümumiyyətlə, yani biz yine o meseleye gelirik ki, Azərbaycan dəfələrlə bu meseleye münasibət bildirir. Yani Dağlıq Qarabağ ərazisi bizim beynəlxalq hüquqda təsbit olunmuş ərazilərimizdir. Yani bu ərazilər Azərbaycan ərazilərdir. Bu ərazilər Ermənistan tərəfindən işğal olunub. Bu işğal olunmuş ərazilərin bir hissəsini biz azad etmişik. Və razılaşmaya əsasən də növbəti mərhələdə digər ərazilərdə ermənilərin azərbaycanlarla birgə yaşaması istiqamətində adımların atılması nəzərdə tutuldu. Azərbaycan üçün artıq Dağlıq Qarabağ termini, ərazi vahidi yoxdur. Yəni biz bunu dəfələrlə qeyd eləmişik. Və burada xüsusilə də Cənab Prezidentin sərəncamı oldu Qarabağ və Şərqi Zəngəzur iqtisadi zonalar. Yəni bugün Rusiya tərəfinin Dağlıq Qarabağ, Nagorno Qarabağ ifadəsini işlədərək bu yardımları ora göstərməsi bu bəli iki tərəfli münasibətlərə çox ciddi zərər yetirir və bu qəbul edilməzdir. Yəni necə olur ki biz Rusiya ilə müttəfiqlik bəyanaməsi imzalayırıq, biz Rusiya ilə münasibətlərin qorunmasına çalışırıq və burada sənəddə qeyd olunur ki suverenlik, müstəqillik, ərazi bütövlüyü qorunur. Ancaq ardınca biz görürük ki, Qarabağda bu təxribatlar törədir və bu Azərbaycanı əlbəttə qızıqlandırır, Azərbaycanı narahat edir və bununla da bağlı Müdafiə Nazirliyi də öz mövqeyini bildirdi. Rusiya tərəfi də, erməni tərəfi də bu məsələyə son qoymalıdır. Yəni biz dəfələrlə mövqeyimizi bildirmişik ki, artıq Azərbaycanın siyasətində, Azərbaycan siyasi terminlərində Dağlıq Qarabağ, Nagorno Qarabağ ifadəsi ərazi vahid yoxdur. Əgər bunu kimsə işlədəcəksə, bu demək Azərbaycanla münasibətləri pozmaq məqsədi daşıyır və iki tərəfli münasibətlərə də əlbəttə ki, bir mənalı olaraq xələl gətirir və eyni zamanda da sizin qeyd etdiyiniz kimi, yəni biz necə olur, sənəd imzalayırıq, sənəd imzalanandan sonra belə təxribatlar baş verir. Və bu iki tərəf arasında olan etimada da ciddi təsir göstərir. Azərbaycan hər zaman üzərinə götürdüyü öhdəlikləri yerinə yetirir. Azərbaycan hər zaman etimadlı bir dövlət imicini qorumağa çalışır. Yəni biz əgər üzərimizə öhdəlik götürmüşüksə, əgər biz vəd vermişiksə, hər zaman onun yerinə yetirməsinə çalışmışıq. Amma bugün Qarabağda bu son baş verənlər xüsusilə də bu bir mənalı olaraq təxribatdır, bu bir mənalı olaraq məqsədli şəkildə atılmış bir addımdır. Yəqin diqqət etdiniz Ceyhun müəllim, martın 9-unda da Müdafiə Nazirliyinin bir açıqlaması var ki, qanunsuz erməni silahlı dəstələri Göranboy və Xocalı istiqamətində Azərbaycan ordusunun mövqelərini atəşə tutub. Məlumatda o da bildirilir ki, Azərbaycan ordusu heç bir vaxt mülki infrastrukturu hədəfə almır. Yalnız qanunsuz erməni silahlı dəstələrinin mövqelərini dəqiq zərbələr indirir. Bu məlumatdan aydın olur ki, artıq Qarabağda kəskin bir vəziyyət yaranıb, yəni ordumuz dəqiq zərbələr indirməyə məcburdur. Necə düşünürsünüz, Qarabağda döyüşlər daha da şiddətlənə bilərmi sizcə? Yəni burada bir sadə məntiq var. Əgər Ermənistan təxribatları törətməyə davam edirsə, davamlı olaraq atəşkəsi pozursa, Azərbaycan nə etməlidir? Yəni davamlı olaraq bu baş verir. Yəni, bax, son günlər atəşkəsin pozulmadığı bölgə qalmır. Gah Kəlbəcərdən, gah ayrı-ayrı bölgələrdən ermənilər bunu edirlər. Biz nə etməliyik? Baksiyerin əməkdaşını öldürdülər, yəni ona hücum etdilər. Yeni səngər qazdılar, yeni binalar tikirlər. Və davamlı olaraq bizə atəş açılır. Biz nə etməliyik? Bəli, Müdafiə Nazirliyi tamamilə haqlı olaraq görür ki, qarşı tərəf onu atəşə tutur, orada səngər qazır, orada möhkəmlənir və bizim yanaşmamız nə olmalıdır ki, əlbəttə ki, Azərbaycan da buna layiqli cavabı verməlidir və verir və bu baxımdan biz Ermənistandan fərqli olaraq
mülki əhalini ateşə tutmuruq. Biz Ermənistandan fərqli olaraq hansı formada oldu hücum etdik. Yəni tutaq ki, Kəlbəcərdən bunu edirlər, bir gün Goranboydan edirlər. Zaman zaman Tərtərdə biz bunu görürük. Azərbaycan bu baxımdan öz təhlükəsizliyini təmin etmək üçün dəqiq zərbələrlə ona hücum edən tərəfi qarşısını alıb və onu susturub. Yəni burada bu bizim tabi suveren haqqımızdır. Biz nə etməli? Razılaşmaya əməl olunmur. Təxribatlar günü gündən artır. Və bunun fonunda da Azərbaycanın edəcəyi odur ki, buna sərt cavab versin və biz bunu etməsə Ermənistan tərəfində bir xayınlıq yaranır ki, biz bunu etdik, heç bir reaksiya verilmədi. Ona görə hesab edirəm ki, bunlar çox önəmli məsələdir və Azərbaycan bunu etməlidir və edir də. Ceyhun bəm, son olaraq bir məsələyə də diqqət çəkməni istərdim. Bu qanunsuz erməni silahlı birləşmələrinin ardıcıl təxribatlarından sonra Martın 7-sində Müdafiə Naziri Zakir Həsənov xidməti müşavirə keçirdi. Və orada çox ciddi bir fikirlər yer alıb ki, artıq Azərbaycan ordusu və hərbi təhsil sahəsində Türkiyə modelinə keçmək sürətləndirilsin prezidentin tapşırığına uyğun olaraq. Yəni bu Azərbaycan ordusunun Türk modelinə keçməsi ordumuzun gücünə necə təsir edəcək? Eyni zamanda başqa bir məsələyə də diqqət yetirmənizi istərdim. Yəqin siz də izləyirsiniz. Müdafiə Nazirliyində bir neçə şəxs korrupsiya ilə əlaqədar həbs olunub. Yəni bu Türk modelinə keçilməsi həm də Müdafiə Nazirliyində korrupsiyanın aradan qaldırılmasına bir yardımcı olacaqmı? Əlbəttə. Bu gün biz dünyadakı proseslərə baxanda son dövrlər regionda baş verən qarşıdurmalara, müharibəyə baxanda bir daha orduda islahatların daha da sürətlənməsinin vacibliyi qənaəti bizdə güclənir. Yəni bugün biz bunu görürük. Və bu baxımdan indi Azərbaycan son illər NATO standartlarına və Türkiyənin ordu quruculuğuna keçir və bilirsiniz ki, bununla bağlı çox ciddi addımlar atılır və hesab edirəm ki, bu çox önəmlidir. Yəni bugün açığı Rusiyanın Ukraynadakı o fəaliyyətinə baxdıqda, xəbərlərə baxanda, məlumatlara baxanda biz bir daha düşünürük ki, ordu quruculuğu daha da gücləndirilməlidir və ordunun təkmilləşdirilməsi çox önəmli və vacib məsələdir. Və bu baxımdan mən hər zaman deyirəm, Türkiyə bir sıra məsələlərdə çox irəliyə gedir. Yəni bizim bugün həm də üstünlüyümüz ondadır ki, Türkiyədən bir çox istiqamətlər üzrə təcrübəni götürüb özümüzdə tətbiq edə bilərik. Bugün Türkiyə ordusu dünyanın ən peşəkar ordularındandır, ən güclü ordularından sayılır. Yəni bu baxımdan Azərbaycan da bu modeli özündə tətbiq edir. Yəni yeni komandanlıqların yaradılması, yeni ordu birliklərinin yaradılması da ona hesablanıb ki, Azərbaycan ordusu güclənsin. Amma burada əlbəttə biz o qənaətə gəlirik ki, bunun üçün davamlı təlimlər olmalıdır, ordu davamlı inkişaf etməlidir, yeni birliklər yaradılmalıdır və ən vacib məsələlərdən biri də neqativ halların aradan qaldırılmasıdır. Yəni əgər hansısa bir sahədə neqativ hal olacaqsa, rüşvət halı olacaqsa, biz orada hansısa bir inkişafdan danışa bilmirik. Çünki təbii, orada artıq başqa maraqlar ortaya çıxır, maddi maraqlar ortaya çıxır və bir sıra hallarda dövlət marağı arxa plana keçir. Bax, o baxımdan da bu addımların atılması ona hesablanıb ki, ordu daha da peşəkarlaşsın, ordu daha da güclənsin və eyni zamanda da ordudakı mövcud neqativ hallar aradan qaldırılsın. Yəni bu proses uzun müddətli gedir, amma təəssüflə qeyd etmək lazımdır ki, biz son dönəmlər çox ciddi neqativ halların şahidi oldu. Yəni bu baş verənlər də onu göstərdi ki, bütün bu addımların atılmasına baxmayaraq yenə də kimlərsə öz şəxsi mənafiyini dövlət mənafiyindən üstün tutur.
Ona göre bu beyanatlar çok önemlidir, bu adımın atılması çok önemlidir ki bizim ordumuz daha da peşekarlaşsın ve eyni zamanda da orduda hassa bir istikamette negatif hal varsa onun karşı alınsın. Ve ben inanırım ki bu son adımlardan sonra biz burada da artık hem şeffaflığın daha da arttığının, ordu kuruculuğunun daha da sürətləndiyini ve peşekarlığının daha da arttığının şahidi olacaq. Çok sağ olun Cihan Bey, teşekkür ederim. Sağ olun.